Vətənin azadlığı uğrunda qəhrəmanlıq göstərərək, şəhidlik zirvəsinə ucalmış Cavid Paşayevin onsuz keçən növbəti ad günü qeyd olunub. Şəhid Cəlilabad rayonunun Gülməmədli kəndində doğulub boya başa çatdığı evdə yad olunub. Qeyd edək ki, qəhrəmanımız 1 yanvar 1997-ci ildə dünyaya göz açıb. Sinəsində vətən, torpaq sevgisi yaşadan Cavid Paşayev vətən müharibəsinə könüllü yetmişdi. Bilirdi, ya qazi olacaq, ya şəhid. Hər ikisini göz önünə alan Cavid vəsiyyətini deyib. Şəhid olsam, oğluma öz adımı verərsiz. Mənim oğlum çox gözəl insan, vətənpərvər, xalqını, millətini, dövlət bayrağını sevən bir oğul idi. Mən oğlumla sağlığında da, şəhidliyindən də sonra fəxr eləmişəm. Nə qədər də yaşayamsa fəxr eləyəcəm. O bizim başımızı uca elədi. Mən fəxr eləyirəm, belə bir oğul böyütdüm, belə bir oğlum oldu. Cavid bizim üçün çox dəyərli insan olub. Çox dəyərli həyat yoldaşı olub, çox dəyərli övlad olub. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Şəhid Cavid Paşayev ölümündən sonra Prezident İlham Əliyevin sərəncamlarına əsasən vətən uğrunda Cəbrayılın azad olunmasına görə, Qubadlının azad olunmasına görə cəsur döyüşçü medalları ilə təltif olunub. İlqar Mustafayev, İlgiz Abdurrahmanlı, Dünya TV.